Yerli icra orqanlarının nümayəndələri öz vəzifə borçlarını yerinə yetirə bilmirlər. Özləri, onların yaxınları insanları incidirlər, qıcıqlandırırlar, yersiz hərəkətlər edirlər və özlərini təvazökar aparmırlar. Belə olan halda əlbəttə ki, bu istiqamətdə ciddi tədbirlər görülür və görüləcək. Bu sözləri Prezident İlham Əliyev İsmayıllıda rayon ictimaiyyətinin nümayəndələri ilə görüşü zamanı deyib. Prezident vəzifəsini ancaq xalqa xidmət etmək üçün icra etdiyini bildirən dövlət başçısı qeyd edib ki, hər bir vəzifəli şəxs öz məsuliyyətini dərk etməli və xalq üçün çalışmalıdır. Maraqlıdır. Görəsən, bu cür xəbərdarlıqlar dəfələrlə səsləndirildiyinə görə bu çıxış seçki qabağı məmur kürsülərində bir sıra dəyişiklik ediləcəyinə işarət ola bilərmi? Məmurlar vətəndaşların hüquqlarını, kapsalı ilacın hüquqlarını bozurlar. Bir hallarda prezidentin onların qarşısına qoymuş olduğu vəzifələri yerinə yetirməkdə operativlik göstərmirlər və s. Polisiya prezidenti əlbəttə növbəti dəfə məmurlara ciddi tapışıqlarını verir. Ölkə prezidenti başta gələn prezident seçkilərində qalib gəldikdən sonra, ölkə prezidenti çəkildikdən sonra geniş xarakterli, ciddi xarakterli bu baxımdan addım atacaqdır. Məsələ ilə bağlı millət vəkili Siyavuş Novruzovun da münasibətini öyrənməyə çalışdıq. Amma o, prezidentin çıxışına münasibət bildirmək əvəzinə bu sualı məmurlara ünvanlamağı məsləhət gördü. O məmurlara müraciət. Hər halda, görünür Prezident İlham Əliyevin bu istiqamətdə etdiyi xəbərdarlıqlar bir sıra məmurlar üçün yetərli deyil. Azərbaycanın bəzi harınlamış məmurları üçün bu ölkənin insanlarının qara qəpik qədər qiyməti yoxdur. Axı bunları insan yox, pul, sərvət düşündürür. Bu baxımdan Prezidentin çıxışı bəzi məmurların kürkünə birə salacağına şübhə yeri qoymur. Könül Rasim qızı, Vizyon TV.